BK-460 gəmisi 28 may NGC-nin 19 saylı dərin dəniz özülündən yük qəbul edərkən 4-cü dərəcəli takelajçısı Hüseynov Ağazaman Əliqardaşoğlu gəminin yırğalanması nəticəsində müvazinətini itirərək dənizə düşüb. SOKAR-dan trendə verilən məlumata görə suya atılan xilas etmə dairələrini tuta bilməyən Hüseynov neftə qaz 62 gəmisindən suya endirilmiş qayıq vasitəsilə sudan çıxarılıb. Gəmidə olan heyət tərəfindən Hüseynova ilkin tibbi yardım göstərilməsinə baxmayaraq onun öldüyü məlum olub. Hadisə ilə bağlı araşdırma aparılır.